Nəsimi rayon polis idarəsinin əməkdaşları tərəfindən narkotik vasitələrin qanunsuz dövriyyəsi və satışına qarşı mübarizə tədbirləri davam etdirilir. Daxil olan məlumat əsasında keçirilən son əməliyyat nəticəsində 25 yaşlı Elgün Muradov saxlanılıb. Onun üzərindən 4 kiloqramdan artıq heroin, həşiş və psixotrop maddə metamfetamin aşkarlanaraq götürülüb. Səid, konum məndən 5 dəqiqə uzaqlıqdadır. Səid bax o şəkildəki binanın həyətindədir. Götürən kimi yazacağam məndədir, vəsə. Səid məndədir, götürmüşəm. O malın içində 3 kilo həşiş var, kilo yarım da şişə ilə kokosdur. Onları çat evə yerbəyer elə mənə xəbər verginə. Elgün Muradov ifadəsində şəxsiyyəti istintaqla araşdırılan İran vətəndaşı tərəfindən narkokuryerliyə cəlb olunduğunu və narkotikləri maddi gəlir qarşılığında gizli yerlərdən götürərək ayrı-ayrı ünvanlara çatdırmağı planlaşdırdığını bildirib. Tanıdığım İranlı Seyiddən bu gün WhatsApp-da mesaj aldım ki, şəhərdən narkotiki götürüb özümdə saxlamağı və o deyəndə başqa bir yerə ünvan eləməyimi demişdi. Faktla bağlı araşdırmalar aparılır. Ümumilikdə isə Nəsimi rayonunda cari ilin əvvəlindən polisin keçirdiyi tədbirlər zamanı narkotiklərlə əlaqəli 110 fakt aşkarlanıb və nəticədə 24 kiloqram narkotik vasitə qanunsuz dövriyyədən çıxarılıb.